إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله. Esselamu Aleyküm ve Rahmetullahi ve Berekatuhu değerli arkadaşlar. Alemler Rabbine hamd olsun, elhamdülillah. Gözəl vaxtlar, gözəl məclisdə, ilim məclisində oturmuşuq, cəm olmuşuq. Allahdan istəyirik ki, Allah Subhanahu taala qəbul etsin. Onun rizası üçün olan məclislərdən etsin. Allah Subhanahu bizləri eşidib faydalananlardan etsin. Allahümme amin. Biz elhamdülillah keçən səfər Şeyx Abdullah ibn Abdurrahim el-Buxari hafizahullahın xavarizlərin nə qədər şərri bir qövm olduğu haqqında olan risaləsi var idi şeyxin. Oxuduq və bu gün də inşallah davamına başlayırıq. Və əlhəmdə şeyx danışdı Əli radiyallahu anhunun onlarla olan döyüşündən və fəziləti haqqında. Və Əli radiyallahu anhu necə ki Səhih Müslimdə və Sünən Əbu Davudda keçən hədisdə gəlir ki, söyləyir ki, əgər xavarizlərlə döyüşənlər, xavarizlərə qarşı döyüşənlər, onlarla döyüşən ordu, Peyğəmbərin sallallahu aleyhi və səlləmin onlar üçün nələrin hökm olunduğunu, yəni hansı fəzilətlərin olduğunu, savabların olduğunu bilsəydilər, onlar deyir, bu işlərində, əməllərində arxain olardılar. Yəni, radiyallahu anhu çatdırır ki, böyük bir fəzilət var xavarizlərə qarşı mübarizə aparmaqda. Onlarla döyüşməkdən, yəni rəhbər ətrafında birləşirsən, əgər döyüş varsa xavarizlərə qarşı, necə ki Əli radiyallahu anhu onları, xavarizləri qırdı. Tarixdən bilirik, Allah həmd olsun, Allah onlardan razı olsun. Və Əli radiyallahu anhu söyləyir ki, və həmçinin olan əlamətlərini Allah Rəsulü zikr elədi hədisində. Və bir əlamət də var, dəyərli qardaşlar, Əli radiyallahu anhu deyir ki, onların arasında qolu və qolunun başında, yəni dirsəyində qara ət parçası olacaq və onun üzərində də ağ tükləri olacaq. Allah Rəsulü vəsf eləmişdi. Əli radiyallahu anhu da bunu bilirdi. Bu vəsfi ki, belə bir kişi olacaq, onda dirsəyində belə bir əlamət olacaq, xavaricin dirsəyində. Və bunu Əli radiyallahu anhu danışır. Sonra insanlara xitab edir ki, sizlər Muaviyyənin radiyallahu anhunun və Şam əhlinin yanına gedirsiniz və əhl-i əyalınızın yanında da bunları tərk edirsiniz, xavarizləri. Yəni, Əli radiyallahu anhu təşviq edir ki, onlara qarşı çıxmağı, xavarizlərə qarşı mübarizə aparmağı təşviq edir. Və buyurur ki, Allaha and olsun ki, mən bu qövmün Allah Rəsulunun sallallahu aleyhi və səlləm vəsf etdiyi kəslərdən olduğunu deyir, bilirəm. O xavarizləri işarə edərək Əli radiyallahu anhu söyləyir. Çünki onlar deyir, haram qan tökmüş və insanların mallarına hücum etmişdilər. Yəni, hətta onların vaxtında xavarizlər haram qan tökmüşdülər. Biz bilirdik, kimi qətlə yetirmişdilər? Osman radiyallahu anhunu və həmçinin Əli radiyallahu anhunu da qətlə yetirdilər, xavarizlər. Və bir çox sahabəni də həmçinin. Və Əli radiyallahu anhu onlarla döyüşəndə, dəyərli qardaşlar, öldürdüyü xavarizlərin arasında həmən şəxsi tapır. Həmən şəxsi tapır, baxır dirsəyində olan Allah Rəsulunun sallallahu aleyhi ve səlləmin vəsf etdiyi həmin qara ətə və sahabilər deyir ki, Əli anında səzdə elədi. Əli radiyallahu anhu səzdəyə qapanır. Allaha şükür səzdəsi edir ki, Allah onu Əliyə qismət elədi, yəni. Əli radiyallahu anhu müvəffəq oldu, yəni, onları öldürməyə. Çünki Peyğəmbər sallallahu aleyhi və səlləm, dəyərli qardaşlar, onlara qarşı kim ki mübarizə aparacaq, onları həvəsləndirib ki, böyük bir əcr var. Kimlər ki, xavarizlərə qarşı mübarizə aparacaq. Bu, səhih sünnədə sabitdir. Sən əgər xavarizə qarşı mübarizə aparırsansa, istər çəkindirməklə, istər
Yəni insanları maarifləndirməklə və yaxud da başçının ətrafında cəm olursan onlara qarşı bilgilən ki, əmin ol, arxain ol ki, sabit, səhih sünni ilə əlhəmdülillah sabitdir. Bunun fəziləti, böyük bir fəziləti var. Və o fəziləti də Əli radiyallahu anhu bildiyinə görə anında səzdiyə qapanır ki, əlhəmdülillah Allah Rasulun vəsf etdiyi xavarici öldürür. Və İbn Qeyyim rahimehullah həmin hadisəni Zədul Məaddə də gətirir kitabında. Və həmçinin söyləyir ki, bax ki, İbn Qeyyim rahimehullah deyir ki, Kəb radiyallahu anhunun müjdəçisi gəlir ona xəbər verəndə ki, Allah səni təmizə çıxartdı. Ey Kəb, müjdəmi verginə. Onda deyir, Kəb eşidən kimi səzdiyə qapıldı. Səzdi etdi Allaha. Şükür səzdəsi etdi. İbn Qeyyim rahimehullah deyir ki, bu deyə sahabələrin adətindən idi. Onlar bir nemət gördükdə, yeni bir nemət gördükdə və ya onlardan bir bəla sovuşduqda onlar anında şükür səzdəsi edirdilər Allaha. Necə ki, İbn Qeyyim rahimehullah buyurur ki, Əbu Bəkr Siddiq radiyallahu anhu Müseyləmə İbn Kəzzəbi yalancı peyğəmbər, özün peyğəmbər elan edən Müseyləməni ölüm xəbəri gələndə Əbu Bəkr radiyallahu anhu deyir ki, İbn Qeyyim şükür səzdəsi eləmişdi. Xəbər Əbu Bəkrə çatan kimi Əbu Bəkr şükür səzdəsi edir. Yəni bu onların yolundan idi. Və bilirik ki, şəriətimizdə də şükür səzdəsi var. Allah həmd olsun. Və baxsan, həmsinin İmam Əbu Davud rahimehullah sünənində və həmsinin Əhməd İbn Həmbəl rahimehullah müsnədində rəvayət edir ki, Əbu Səid Əl-Xudri və həmsinin Ənəs İbn Məlik radiyallahu anhum sahabələr xavariclərin vəsifləri haqqında danışırlar. Allah Rasulü buyurmuşdur ki, onların vəsiflərində onlar elə bir qövmdür ki, Quran oxuyarlar, lakin oxuduqları Quran onların boğazlarından keçməz. Yəni Allah qəbul etməz onlardan. Sonra Allah Rasulü söylədi ki, vəsiflərində onlar məxluqatın ən şərli olanlarıdır. Ən şərli olanlardır. Allah həmd olsun. İşte davam edəyək. Düşür yaxşı. Əlhəmdülillah, olmasın. Allah Rasulü buyurdu ki, onlar məxluqatın ən şərliləridir, xavariclər. Onları öldürənlərə və onların öldürdükləri şəxslərə Allah Rasulü müjdə olsun deyib. Yəni, xoş olsun o kəsin halına. Yəni, Allah Rasulü artıq sənə tərif edib, onları xoş xəbər verib. Fikir verin, onu da Əli radiyallahu anhu bilirdi. Ona görə fikir verin, kim döyüşdü onlardan? Əli radiyallahu anhu. Böyük bir onlardan olan qoşunu qırdı, məhv elədi. Allah həmsənlər olsun. Sonra Allah Rasulü buyurur ki, onlar Allahın kitabına çağırırlar, lakin özlərinin o kitabla deyir, heç bir əlaqəsi olmaz. Onların kitabla heç bir əlaqəsi olmaz. Onlarla vuruşan kəs Allaha onlardan daha yaxındır. Allah Rasulü buyurur. Kim onlarla döyüşərsə, Allaha onlardan daha yaxındır. Sahabələr soruşdular ki, ey Allahın Rəsulü, onların əlaməti nədir? Allah Rasulü buyurdu ki, ət-təhliq, keçəl olmaları. Həmçinin qardaşlar, saçı tam keçəl qıxmaq onların əlamətlərindəndir. Onlar saçlarını elə qırxırdılar. Bu müasir dövrümüzdə də var idi. Xavariclərdə elə bir onların, belə deyək, kodlaşmaları, nə deyək? Barakallahu fikum. Allah şərlərindən qorusun. Allah həmd olsun, dəyərli möminlər, dəyərli qardaşlar, sələfimiz, sahabələr və həmçinin onlardan sonra gələn xeyirli bir nəsil Peyğəmbərin sallallahu aleyhi və səlləmin xavariclər haqqında söylədiklərinə onlar tabi olmuşdular. Yəni, və insanları da sahabələr çəkindirirdi xavariclərdən. Onların etdiyi əməlləri, xəbis əməlləri bəyan edirdilər. Batil gətirdiyi iddialara sahabələr rədd verirdilər. Və həmçinin onlarla da neynədi sahabələr döyüşdülər. Baxsan Şeyxülislam İbn Teymiyyə rahimehullahın sözünə görərsən ki, Şeyx söyləyir ki, xavariclərin məsəli ümmət içində yayıldıqda
sahabələr onlar haqqında danışdılar, insanları çəkindirdilər. Bax qardaş, ona görə danışırıq. Yəni dəyərli qardaşlar, dinləyən müsəlman bazı qardaşlarımız, ona görə biz həmişə danışırıq, danışacağıq da. Onlardan çəkindirəcəyik. Çünki bu Peyğəmbər sallallahu əleyhi və səlləm yolundan. Allah Rəsulü da buyurur ki, Raşid xəlifələrimin yolu ilə gedin. Onlar da çəkindirirlər. İbn Teymiyyə rahimehullah deyir ki, o zaman ki onların xəbərləri çıxdı, yəni baş aldılar, onlardan oldu. Sahabelər başladı onlardan insanları çəkindirməyə. Peyğəmbər sallallahu əleyhi və səlləmin həmçinin gələn hədisləri sahabelər başladı rəvayət eləməyə. Ki insanlar ayılsınlar, onlara qoşulmasınlar, onların təhlükəsindən, şərrindən, özlərin, ailələrin, öz məmləkətlərin, cəmaatın qorusunlar müsəlmanları. Və həmçinin Quranda onlara olan rəddiyyələri başladılar rəvayət eləməyə sahabələr. Peyğəmbər sallallahu əleyhi və səlləmdən gələn hədisləri rəvayət eləməyə başladılar. Həmçinin avam cəmaatı nə etdilər? Onlara bəyan etdilər xavarizlərin, şərlərin, xavarizlərin gətirdiyi fikirləri insanlara bəyan etdilər, çatdırdılar ki, insanlar bilsin, onları tanısınlar və çəkinsinlər. Şeyx buyurur ki, Əli radiyallahu anhunun hansı ki onlarla Nəhravan adlı yerdə döyüşdü, Nəhravan əhli olan Məalik deyilir, dindən çıxmış xavarizlər, onlarla savaşmağı Allahın və Rəsulunun sallallahu aleyhi və səlləmin əmr etdiyi bir döyüş idi, qardaşlar. Və Əli radiyallahu anhu onlarla döyüşdüyünə görə təriflənmişdi və savab qazanmışdı. Sahabələr də və həmçinin sələflərimiz, sahabələrdən sonra gələn imamlar belə, onlar xavarizlərlə döyüşməyin vacibliyində ittifaq ediblər. Xavarizlərə qarşı döyüşməyin vacibliyində ittifaq ediblər. Yəni, bunda ixtilaf yoxdur. Əksinə ittifaq ediblər ki, xavarizlərə qarşı döyüşülməlidir. Mübarizə aparılmalıdır. Baxsan, həmçinin Şeyx buyurur ki, Abdullah İbn Əhməd, İmam Əhmədin oğlu, Əs-Sünnə kitabında Abdullah İbn Ömərin sözünü gətirir. Necə ki, Nafi rəvayət edir. Abdullah İbn Ömər hərurilərlə, yəni xavarizlərlə vuruşmağı müsəlmanların üzərində vacib haqq hesab edirdi. İbn Ömər radiyallahu anh. Və həmçinin yenə Əs-Sünnə kitabında Abdullah İbn Əhməd rəvayət edir. Əzraq İbn Qeysdən, Əzraq İbn Qeys söyləyir ki, biz Əhvazda xavarizlərlə vuruşurduq. Əhvazda. İçimizdə böyük sahabə Əbu Bərzə Əl-Əsləmi də var idi. Fikir verin, xəbər satdırır ki, yəni sahabə də var idi içimizdə. Onlarla döyüşəndə. Əbu Bərzə Əl-Əsləmi radiyallahu anhu da bizim içimizdə idi. Və deyir, o çayın kənarına gəldi, dəstəmaz aldı, sonra qalxıb deyir, namaz qıldı. Yəni, ətraflı izah edir ki, yəni, sahabə də bizim içimizdə idi, onlara qarşı döyüşəndə, Əhvazda. Və dəyərli qardaşlar, bilin ki, Allah sizi qorusun, xavarizlərin belə deyə, əziyyət verdiyi, döyüşdüyü, cəzalandırdığı kəslər ancaq əhlul İslamdır. Yəni, onların işi yalnız müsəlmanlarlandır. Amma onlar, baxsan, necə ki, tarixə İbn Teymiyyə rahimehullah deyir və keçsək də, onlar əhlul əvsəni, yəni bütün ibadət edənləri tərk edərlər. İşlərin adı ancaq müsəlmanlarlandır. Ancaq tarixdə də əziyyət müsəlmanlara veriblər. Döyüşməyə qalanda da ancaq döyüşüblər kimlərlə? Müsəlmanlarla. Ona görə Buxari rahimehullah səhihində rəvayət edir ki, İbn Ömər radiyallahu anhu xavarizləri Allahın yaratdıqlarının ən şərliləri adlandırıb. Ən şərli olanları xavarizlərdir. Allahın yaratdıqları içində. Və İbn Ömər radiyallahu anhu söyləyir ki, onlar kafirlər haqqında nazil olmuş ayələri möminlərə, müsəlmanlara aid edərlər. Barakallahu fikum. Bu onların həmçinin vəsiflərindəndir. Onlar harda ki kafirlərə aid olan, nazil olan ayələr var, onları müsəlmanlara aid edirlər. Götürürlər həmin ayələri, ona kafir, buna kafir
başlayırlar o kafir, başlayırlar həmin ayələri müsəlmana aid etməyə. Şeyx deyir ki, bəli, onlar keçmişdə də belə idilər, günümüzdə də bu cürdülər. Bax, onların vəsifləri belədir, qardaşlar. Adlar sadəcə dəyişir. Təriqətin, qrupun adı dəyişir. Amma, necə deyək, ideologiya, fikir, baxış eyni şeydir. Təbliğ etdikləri şey, məqsədləri eynidir. Hamısının. Ən başda hakimiyyə kimə qarşı çıxdılar? Əli radiyallahu anh. Kimi öldürdülər? Osman radiyallahu anh. Yəni, bunların işi ən birinci başçıdır. Kafir saymaq, sonra onun qanunu halal görmək və müsəlmanları ona qarşı qiyama qaldırmaq. İşlərin adı budur. Tarixən də deyir, belə olub, keçmişdə də belə olub, günümüzdə də bu cürdür. Yəni, onların şeyxdəki istəkləri və qəbləri eynidir, bir-birinə bənzəyiblər. Əvvəlkilərində, indiki xavariclərində. Allah Subhanahu buyurdu ki, فَلَمَّا زَاغُوا أَزَاغَ اللّٰهَ قُلُوبَهُمْ. Onlar doğru yoldan azdılar, Allah da onların qəblərini azdırdı. Şeyxülislam İbn Teymiyyə rahimehullah söyləyir ki, xavariclər həmişə belə olub. Müsəlmanlarla döyüşüblər, yəni onların əziyyət verdiyi, döyüşdüyü müsəlmanlar olub, kafirlərlə döyüşməyi isə tərk ediblər. Kim deyir? İbn Teymiyyə rahimehullah. Sonra davam edib söyləyir ki, lakin sonraki, yəni sonra gələn xavaricləri isə əvvəlkilər deyir ki, onlar əvvəlkilər müsəlmanlarla döyüşürdülər, kafirləri isə tərk edirdilər, onlara dəymirdilər. Amma sonraki xavariclər isə kafirlərə, müsəlmanlara qarşı döyüşməyə kömək elədilər. Daha şiddətli oldular, yəni. Yəni, görün, nə qədər azğın bir tayfadır, qardaşlar. Allah şərlərindən qorusun. İbn Teymiyyə dedi ki, onlar müsəlmanları qırsınlar deyə kafirlərə kömək elədilər. Və beləliklə kafirlərin qarşısında da deyir, zəlil oldular. Möminlərə isə düşmən kəsilib, daha onlara qarşı sərt davrandılar, deyir. La havlə və la quvvət illə billah. Baxsan, həmsinin Abdullah İbn Əhməd yenə Əs-Sünnə kitabında rəvayət edir ki, İbnül Kavvə adlı xavaric gəlir Əli radiyallahu anhunun yanına. Ona ayəni oxuyur. Ayədə keçir ki, Qul həl nunəbbiukum bil əxsərinə əmələ. Allah subhanətələ buyurur ki, ayədə de, sizə əməlləri baxımından ən çox ziyana kim uğrayır, onun haqqında xəbər vereyim. Allah deyir. Əməlləri baxımından ən çox ziyana uğrayan. Xavaric İbnül Kavvə Əliyə deyir ki, kimlərdə olar? Gün Əli radiyallahu anhu nə deyir? Əli radiyallahu anhu deyir ki, onlardan biri də hərurilərdir, xavariclər. Başqa əsərdə gəlir ki, ləfsdə İbnül Kavvəyə deyir ki, xavaricə, sən və sənin yoldaşlarındır. Fikir verin, qardaşlar. Nə qədər şərri bir qövmdür. Sahabə, cənnətlə müjdələnən sahabə və yanında gör nə qədər yaşadığı vaxtda xavariclər var. Allah qorusun. Hətta gəlib xavaric ona sual verir. O belədir. Yəni, ayədə keçən əməlləri baxımından ən çox ziyana uğrayan kəs kimlərdir, qardaşlar? Xavariclərdir. Başqa ləfsdə gəlir ki, İbn-i Kavvəyə deyir ki, sən və sənin yoldaşlarındır. Baxsan, həmçinin İmam Əl-Əcuri rahimehullah Şəriə kitabında söyləyir ki, İstər keçmişdə olsun, istər dövrümüzdə olsun deyir, İmam Əcuri rahimehullah deyir. Alimlər arasında deyir, ixtilaf olmayıb ki, ən şərri, ən pis qövm xavariclər olublar. Baxmayaraq ki, bidə təhlil arasında, yəni İslama düşmən olan kəslərin arasında ən şərri qövmdür. Yəni, bunda deyir, ixtilaf olmayıb. Hətta deyir, onlar namaz qılsalar, oruz tutsalar, ibadətlərində ciddi olsalar belə, onlara deyir, bunun heç bir faydası olmaz. Onlara bunun heç bir faydası olmaz. Hətta ola bilər ki, deyir, onlar yaxşılığa əmr edə, pislikdən çəkindirdiklərini görərsən. Ancaq deyir, onlar Quranı deyir, öz istəkləri ilə, öz nəfsi havaları ilə deyir, təfsir edərlər, yozarlar, öz ağılları ilə. Ona görə gəlir, İbn Abbasa nə deyirdi? Nə qədər ayələri danışırdı, öz bildikləri kimi təfsir edirdi.
İbn Abbas radiyallahu anhu da onlardan, təbii ki, Əli radiyallahu anhudan məsləhətləşdi. Nə qədərin hələ geri qaytardı döyüşdən əvvəl. Yəni əksəriyyəti, necə ki İbn Teymiyyə rahimehullah dediyi kimi, onlar Quranda keçən ayələri başqa cür yozurlar. Kafirlərə gələn, nazil olmuş ayələri müsəlmanlara tətbiq edirlər. Və həmçinin qardaşlar, xavariclərin adlarından biri də Şuratdır. Şurat. O nə deməkdir? Onlar bu adı özlərinə niyə götürüblər? İlk növbədə onu deyim. Şurat, Quran-ı Kərimdə ayə var ki, Allah Subhanahu cihad edənləri səna edərək söyləyir ki, onlar Allah yolunda öz canlarına satıblar. Mücahidlər haqqında Allah Subhanahu xəbər verir. Onlar canların Allah yolunda satıblar. Onlar da bu ayəni özlərinə götürüblər. Yəni şurat deyiblər, yəni canlarını satanlar. Və dəyərli qardaşlar, bunların və bildik ki, əsas qayələri nədir? İnsanları, şeyx buyurur ki, etdikləri günahları, ümumən bunlar günah sahibinin etdiyi günaha görə kafir hökmü verirlər. Təkfir edirlər yəni. Bunlara görə günah sahibi təkfir olunur. Misal, içki içəni bunlar təkfir edirlər. Ümumən günah sahibini kafir görürlər və həmçinin şeyx dedi ki, və nə qədər ki günah olmayan şeylər də var, onları da özlərinə günah. Onların xavariclər haqqında gələn vəsiflər hal-hazırda olan təkfir cəmaatında da eyni fikirlərdir. Qardaşlar, yəni əvvəlki xavariclərə deyilən nə qədər ki vəsiflər var idi və onların hansı ki sifətlərindən idi, misal, müsəlmanları kafir hesab etmələri, günah sahiblərinin təkfir etmələri, rəhbərə qarşı çıxmaları və müsəlmanları öldürmələri və onlar hamısı indiki xavariclərdə də var. Sadəcə şeyx deyir ki, sadəcə adları dəyişib. Adları dəyişib. Amma eyni şeydir, eyni hökmdür. Allah şərlərindən qorusun. Misal olaraq, şeyx gətirir həmin təşkilatlardan birin, misal, İxvanul Müslimin. Alimlərimiz onlardan çəkindiriblər. Həmin yəni müsəlman qardaşları adı altında belə bir qrup yaradıblar. İxvanul Müslimin illərin bundan əvvəl. Yəni onlar da eyni ilə yəni xavariclərdə nə varsa fikirlər, təhlükəli fikirlər həmin İxvanul Müslimində də var. Onlar da həmin fikirləri yeridirlər insanlara. Baxırsan ki, onlar da təkfir edirlər müsəlmanları, müsəlman rəhbərləri. İnsanlara baxırsan ki, rəhbərə qarşı qaldırırlar, qiyama insanları sürükləyirlər və həmçinin baxsan, cəmaətü təbliğ gətirir şey. Eyni ilə, cəmaətü təbliğ də təkfir cəmaətidir əslində. Onlar da müsəlmanları təkfir edirlər. Onlar da insanları rəhbərə qarşı qiyama qaldırırlar. Sən bu kəslərin, qardaşlar, heç birində görə bilmərsən ki, başçısına dua eləsin, rəhbərinə dua eləsin, görə bilmərsən. O, minhəcdə, əqidədə qalıb da dua edirsə, bir ki, hiyləgərdir. Mümkün deyil. Mümkün deyil. Özün gizlədə bilər, amma ətrafın gizlədə bilməz. Kimlə oturub durduğun gizlədə bilməz, qardaş. Baxırsan, oturub durduğu başçımızı kafir hesab edir. Oturub durduğu günah sahibi olan müsəlmanları kafir görür. Allah şərlərindən qorusun. Və həmsinin qutbilər, Seyyid Qutbun davamçıları, onlara da həmsin baxsan, görərsən ki, eyni fikirlər də onlardadır. Eyni xavariclərdə olan təhlükəli fikirlər, kafir hesab eləmələri, müsəlmanları kafir görmələri və baxsan, alimlərimizi təkfir edirlər. Rəhbərləri təkfir edirlər, müsəlman rəhbərləri. Alimlərimizi təkfir edirlər və insanları qaldırırlar rəhbərə qarşı, alimlərə qarşı, tələbələrə qarşı və insanları kafir sayırlar və bununla görürsən ki, subhanallah, oğurluq edirlər. Müsəlmanın malını oğurlayır. Öz fikrindədir ki, kafirdirsə malına dəymək olar. Xeyr, qardaş, belə şey yoxdur dinimizdə. Necə şeyx gətirir bu risalədə, Peyğəmbər sallallahu aleyhi ve sellem muahid haqqında deyir ki, yəni müsəlmanlarla əhd bağlanmış, misal Yahudi və Xristiyan. Hər hansısa biri müsəlmanların içində yaşayır. Misal zimmə əhli. Hə? Onu cizyə verərək qalır müsəlmanların içində. Yaşayır. Öz dinində də amma.
Allah Rəsulu hələ muahidi kim öldürərsə, səhih sünnədə gəlib ki, Allah Rəsulu deyir ki, cənnətin qoxusunu hiss eləməyəcək. Hədisdə keçir ki, hansı ki, onun qoxusu 40 illik məsafədən gəlir. Şeyx Abdullah Buxari deyir ki, bu hələ müsəlmanların, yəni əminliyi altında yaşayan Yahudini, Xristiyanı öldürənə gəlib. Bəs yaxşı, müsəlmanı öldürənə gör nə deməkdir? Amma onların işi kimləndir? Ancaq müsəlmanlar. Ancaq müsəlman. Qardaş, baxın da, tarixə baxın. Ağıllı olan kəs, baxsa, nəzər yetirsə, ona aydın olacaq, hər şey bəyan olacaq. Görəcək ki, bunların işi tarixən həmişə müsəlmandan olur. Müsəlmanlara əziyyət veriblər. Ta Peyğəmbər sallallahu aleyhi ve sellem vaxtında başladı. Allah Resulü nə dedi? Ey Muhammed, ədalətli böl qəniməti. İlk dili ilə çıxandı Allah Resuluna qarşı. Sonra kimdə başladı? Osman radiyallahu anhu'da. Osman radiyallahu anhu'nu qətlə yetirdi. Möminlərin əmrinə qarşı çıxdı. Bunlar həmişə belədirlər. Müsəlman rəhbərlərə qarşı çıxırlar, başçılara qarşı çıxırlar, insanları onlara qarşı qiyama qaldırırlar. Bunda heç bir xeyir ola bilməz. Ola bilməz. Və həmçinin şeyx danışır, yekun olaraq risaləsində həmin cəmaatların təşviq etdiyi cəmaat-ı təbliğ olsun, İxvanul Müslimin olsun, Seyyid Qutubun qutbilər olsun, onun tərəfdarları olsun, ətbaları olsun, hamısı hara dəvət elədi? Dəyişə dəvət elədi. İşidə. İşid fətva verəni şeyx deyir ki, fətva verdi ki, İraq İslam Şam dövlətindən başqa heç bir yerdə İslam dövləti yoxdur. İlk olaraq deyir, fətva verəni bütün oradan başqa bütün dövlətləri kafir hesab elədi. Təkfir elədi. Artıq insanlar da nə elədi? Ondan sonra bu cəmaat-ı təbliğdir, İxvanul Müslimindir, qutbilərdir və digər təbliğ müfsid cəmaatı olsun. Hamısı başladılar ki, daha kafir ölkədir. Da burada niyə qalırıq? Hicrət edək Şama. Ondan sonra baxdın ki, nə qədər insanlar axın elədi. İşi də adın qoydular ki, İslam dövləti, amma ondan bir xəbəri yox idi. Əksinə alimlər çəkindirdi, oradakı cihad yoxdur. Getdilər, nə qədər müsəlmanlar orada həlak oldu. Elədirmi qardaşlar? Hələ də əziyyət çəkir. Neçə ailələr var ki, əziyyət çəkir. Qalıblar başsız. Atasız qaldılar, anasız qaldılar. Bütün ailəsini itirənlər oldu. Yəni, məqsədləri o idi. Müsəlmanları bir yerə yığdılar və həlak elədilər. Allah şərlərindən qorusun. Tarixən belə olub. Həmişə bunlar ən şərri xəlq olublar, yaradılmış olublar. Yaradılmışların ən şərlisi olublar. Cihad bizdə, misal, İbn Teymiyyə Rahiməllahın sözü bax, elə burada düşür. Bax ki, bizdə əsl cihad var idi. Elə deyil mi, qardaşlar? Qarabağ cihadı, hə? Döyüş kafirlərlə idi. Əmr, rəhbər əmri vermişdi. Öz başına çıxıb getməmişik. Cihad əmri verilmişdi. Və kafirlərlə döyüşülürdü. Və öz torpaqlarımız idi. Müsəlmanların məscidləri idi. Kafirlərdən alaz idik. Təsəvvür edin, qardaşlar. Yəni, cihadın bütün şərtləri cəm olmuşdu. Allaha həmd olsun. Allah Subhanahu taala orada şəhid olmuş qardaşlarımızın şəhadətini Allah qəbul etsin. Onların hamısından qazi qardaşlarımıza da Allah şəfa versin. Amin ya Rabbi. Bütün iştirak edən veteranlardan, bütün əskərlərdən Allah razı olsun. Təşəkkür edirik hər birinə. Bax ki, həmən döyüşdə, qardaşlar, xavarizə bilirsiniz nə deyirlər? Deyirlər ki, döyüşmək olmaz. Öz dövlətində hələ gəlib döyüşməyi istəmədilər. Əksinə, hətta eşitdik ki, deyənlər var idi ki, kafirlərə qarşı kömək eləmək lazımdır bizə. Yəni, onlara qarşı kömək eləmək lazımdır ki, bizim müsəlmanları qırsınlar. Subhanallah. Amma belə eşitdik də yəni onu. Vallahi elm əhli dedi də. Fikir verin, İbn Teymiyyə Rahiməhullah nə dedi? Dedi ki, onlar əksinə kafirlərə kömək elədilər ki, müsəlmanları qırsınlar. Yəni, bax, ona görə Allah Rəsulü nə dedi? Onlar ən şərri məxluqdular. Ox yaydan çıxdığı kimi dindən çıxıblar. Allah şərlərindən qorusun. Və qardaşlar, danışmamızda birinci məqsədimiz sünniyə tabeçilikdir, sahabələrin yoluna tabeçilikdir və ikinci məqsədlərdəndir ki, necə ki sahabələr
və tabeinlər onların haqqında danışırdı ki, müsəlmanlar onların şərlərindən özlərinin və balaların, məmləkətlərini qorusunlar. Sən bir adamı tanımasan, ondan çəkinə bilmərsən. Onun halı sənə bəyan olmalıdır ki, sən ondan çəkinə biləsən. Ona görə sən deməlisən, əziz qardaş, deməlisən ki, filan kəs təkfirçidir, filan kəs xavarizdir. Qardaş, özünü qoru, balanı qoru, ailəni qoru və həmçinin də bu məsələdə də dövlətinə də yardım eləməlisən. Onlara qarşı vuruşmaq, Allah Rəsulu buyurdu ki, böyük bir əcri var, savabı var. Müjdələdi Muhammed sallallahu aleyhi ve sellem. Və bu əməli də sünnədən gör. Sünnədən gör. Müsəlmanlara kömək elə onlara qarşı. Allah qorusun ölkəmizi, onların şərrindən və xüsusən də müsəlmanları. Allahumma amin. Allahım sən bizdən qəbul etkinən, faydalı etkinən, eşidib dinləyənlər üçün. Subhanək Allahumma bihamdik və əşhədu an la ilahə illə ənt və estəğfiruka və etûbu ileyk.